qar, isti soyuq sizləri qətiyyən yormasın. Siz vətəni qoruduğunuz kimi, vətən də sizi qoruyur. Sizdən də çox. Bizlər məhz vətənə xidmət vaxtı onun, torpağın bir parçası olduğunu hiss edəcəyik. Hər vaxtın xeyir olsun vətən, hər vaxtınız xeyirli olsun, dəyərli tamaşaçılarımız. Yeni bir gündə, yeni bir verilişdə xoş gördük sizləri. Azərbaycan ordusu gündən-günə inkişaf edir. Təbii ki, siz də bunların kütləvi informasiya vasitələrinin köməyi ilə şahid olursunuz. Odur ki, ekranlara yaxın əyləşin. Bu dəfəki verilişimizdə biz sizi növbəti dəfə Müdafiə Nazirliyinin ən sayılı hərbi hissəsi ilə tanış edəcək. Qusarda yerləşən bu hərbi hissə haqqında ötən verilişlərimizin birində bəhs etmişdik. Hərbi hissədə əsgər və zabitlər üçün yaradılan şərait Azərbaycanın igid oğullarının bir hərbçi kimi formalaşmasında və ölkəmizin hərbi gücünün daha da artmasında mühüm rol oynayır. Hazırda çəkiliş apardığımız hərbi hissədə nahar vaxtıdır. Buranın yeməklərin bişirilməsi haqqında, yeməklərin hazırlanması haqqında isə bizə hərbi hissənin zabiti özü məlumat verəcək. Görək burada şərait nə cürdür? Buyurun, özünüzü təqdim edin. Mən Başgizir Mehdiyev Sadiq. Xoş gəlmisiniz. Sizə indi öz hərbi hissəmizin yeməkxanasında hazırlanan yeməkləri və salatları təqdim edəcəm. Gördüyünüz kimi mövsuma uyğun salatlar hazırlanır və keyfiyyətli çörəklər bişirilir. Özümüzün burada seximiz var. Sexdə hazırlanır. Çox qəşəng, yumuşaq, təzə, isti. Ondan sonra bir çox çeşiddə isti yeməklər hazırlanır. Deməli, 2013-cü ildən bəri hərbi hissədə əskərlərin aşbaz kimi fəaliyyət göstərməsi dayandırılmışdır. Yerli əhalidən kurs keçmiş mütəxəssis aşbazlar işə qəbul olunaraq yeməkxanada aşbaz kimi fəaliyyət göstərməsinə başlamışlar. Gördüyünüz kimi bulğur, qara başaq sıyığı, ət, bulyaş, qıyma bişirilir. Yeməklər mülki yeməkdən heç də geri qalmır yəqin ki. Heç də geri qalmır gördüyünüz kimi. Qəşəng, yağlı, keyfiyyətli hazırlanır. Milli yeməklərdən necə istifadə edirsiniz? Milli yeməklərdən bəli istifadə edirik. Kələm dolması, ondan sonra bozbaş, yəni tikə də belə. Küftə hazırlanır, plov hazırlanır, vərməşil hazırlanır, makaron, sıyıqla. Yəni beləsinə yeməklər hazırlanır. Meyvə şirələrindən, quru meyvə şirələrindən dadlı kompotlar hazırlanır. Gördüyünüz kimi burada hər şey mülki həyatdan geridə qalmır və yüksək səviyyədə əsgərlərə yeməklər təqdim olunur. Təbii ki, insan sağlamlığında qidalanmanın rolu böyükdür. Lakin sağlamlıq üçün yeməklə yanaşı başqa amillərə də riayət edilməlidir. Bu amillərdən biri də idmandır. Sağlam bədəndə sağlam ruh olar deyərək, şəxsi heyət günün müvafiq saatlarında idmanla məşğul olur. İdman hərəkətləri həm çöl şəraitində, həm də hərbi hissənin tərkibində təşkil olunmuş idman zalında həyata keçirilir. Toplanan nəzəri biliklər hərbi taktiki təlimlərlə daha da möhkəmləndirilir.
Çəkiliş apardığımız zaman hərbi hissənin şəxsi heyətinin çöl şəraitindəki təlimini də izləmək imkanımız oldu. Bu dəfəki təlim müvafiq əmrə əsasən dağ şəraitində döyüşlərin aparılması mövzusunda təşkil edilmişdi. Manqa düzləyin, araq at, döyüş əmrini dinlə. Düşmənin bir qrupa qədər qüvvəsi Yumru Təpə, Şiş Təpə istiqamətində müdafiə olunur. Bizim manqanın tapşırığı, dərə yatağı Şiş Təpə istiqamətində hücuma keçib düşməni məhv etmək və əlverişli mövqeləri ələ keçirmək, hədəfdə tərtiblənmək. Araz 76, birinci manqa düşməni məhv etdi. Hədəfdə tərtiblənmişəm, qəbul. Gördüyünüz kimi biz burada komandirlərimizin bizə öyrətdiklərini tam dəqiq yerinə yetiririk və öyrənməyə doğru çalışırıq. İstənilən vaxt bizə Ali Baş Komandanımızın verdiyi əmri gözləyirik və biz müharibəyə hazırıq. Azərbaycan xalqına sözüm odur ki, narahat olmasınlar ki, bizim kimi əsgərlər onları qoruyurlar. Hər an döyüş əmrini gözləyirik. Burdan öz ailəmə, evdəkilərinə salamlar göndərirəm, qardaşım evlərə salamlar göndərirəm. Qarşıya qoyulan tapşırığı hər an yerinə yetirməyə hazırıq. İstənilən vaxt düşmənə hücum eləməyi gözləyirik, o əmri gözləyirik, səbirsizliklə gözləyirik ki, o əmr verilsin bizə. Biz də işğal olmuş torpaqlarımızı hər an azad eləməyə hazırıq. Var gücümüzlə istəyirik ki, Qarabağı işğaldan azad eləyək. Əsgər verilişi olaraq bizim əsas məqsədlərimizdən biri də bəzi əsgər ailələrini sevindirməkdən ibarətdir. Ənənəmizə sadiq qalaraq, növbəti əsgərimizi özünün də xəbəri olmadan elə təlim sahəsindən götürüb aparmaq qərarına gəldik. Bu indi keçirilən təlimlər haqqında isə bizə komandir özü məlumat verəcək. Görək, bu təlimlər əsasən nədən, təlimə məqsədi nədən ibarətdir? Buyurun, komandir. Gördüyünüz kimi bizim əsgərlərlə mütəmadala təlimlər keçirilir. Bayaq da özü şahid olduğunuz təlimlərimizdən. Mən bu təlim haqqında qısa məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim döyüş hazırlığı bir neçə mərhələdən ibarətdir. Birinci əsgər biz fərdi olaraq tək-tək əsgərlərimizlə məşğul oluruq. Amma indi hal-hazırda gördüyünüz təlim manqa şəklindədir, yəni fərdi hazırlığın yekunudur. Bu fərdi hazırlığın yekununda bir növ imtihan kimi biz əsgərlərimizdən manqa şəklində döyüş meydanında hərəkət etmələrini məşq etdirib, sonra da onlardan imtihan götürürük bir növ. Yəni mən sadə dildə deyirəm ki, xalqımız başa düşsün. Bu manqa, gördüyünüz manqa bütün bu fərdi hazırlıq mərhələlərini keçib, nəzərə salınıb keçdikdən sonra bu manqanın döyüş atışıdır. Manqanın döyüş atışında hər bir əsgər fərdi hazırlıqda öyrəndiklərini cəm şəkildə olaraq təqdim etməlidir. Manqa komandirinin öz manqasını idarə etməsi, digər ağır və yüngül silahların döyüşdə fəaliyyəti, döyüş zamanı döyüş meydanında olan hərəkət etmələrini məşq etdiririk. Yəni təlimimizin məqsədi də
manqa şəklində əskərlərimizi idarə etməyi və əskərlərimizi manqa şəklində hərəkət etməyi, döyüş meydanında öyrətməkdir. İndi biz sizdən bir xahiş eləsək, yəni ki, komandirimizdən məsləhət elədik və istədiyi bir xahiş eləyək ki, əskər növbəti dəfə əskər evinə aparaq. Biz sizdən xahiş eləsək, elə bax bu təlim sırasından əskər çağıra bilərsiniz bizə ki, biz elə buradan götürüb aparaq evlərinə. Bəli, mümkündür belə şey. Bizim əskərlərimizin hər biri, yəni mən bayaq götürdüyüm, şəxsən hər birindən razıyam. Döyüş meydanlarında özlərini aparmalarından razıyam. Əskərlərimiz bilirlər ki, təlimdə tər tökmək lazımdır ki, döyüşdə qan tökülməsin. Amma yenə də mən ən yüksək zəhətdən, ən üstün zəhətdən fərqlənən bir əskəri bura dəvət eləmək istəyirəm. Diqqət! Manqa komandiri! Əskər Məhərrəmov! Əliyev Mahmud yanıma! Gördüyünüz kimi, əskərin heç özünün də xəbəri yoxdur ki, bu evinə gedir. Tam təlim mərkəzindən götürüb əskəri aparacaq bu dəfə evlərinə. Ən fərqlənən əskəri budur, deyirsiniz, əli? Əskərlərimizə qaldı. Bütün cəhətləri var, döyüş zamanı, manqan döyüşəsi zamanı özünü, bütün verilən hədəfləri məhv etdi. Özünü üstün cəhətdən, həqiqətən də, müsbət cəhətdən fərqləndirdi. Ona da öz təşəkkürümü bildirirəm. Çox nizam intizamlı, valideynlərə də təşəkkür edirəm ki, beləmsin əskəri yetişdirib, üzümü göndəriblər və bütün valideynlərdən xahişim ondan ibarətdir ki, övladlarını lap balaca vaxtdan hazırlayıb, yəni bildiyiniz kimi bizim torpaqlarımız işğal altındadır. Elə bir əskər yetişdirib bizə göndərməlidirlər ki, bizim burada işimiz həm rahat olsun, həm onları bir döyüşçü kimi burada hazırlaya bilək. İcazə versəydiniz, biz bu əskərimizi elə buradan götürüb, buramı birbaşa təlim edəsasından götürüb evlərinə aparaq. Oldu, çox sağ olun. Gedək əskər. İndi bax, birbaşa əskərimizi götürürük buradan, gedirik hərbisiyə, oradan da onun hərbi biletini götürüb, birbaşa yollanırıq Zaqatalıya. Gedək. Artıq uzun müddət süren yoldan sonra gəlib çatmışıq Zaqatalanın Car kəndinə. Bu dəfə fərqli olacaq bizim çəkilişimiz. Belə ki, birbaşa evlərinə getməmişik. Gəlmişik əskərimizin xalası gilə. İndi onu xalası gilə düşürürük. Gəl, əskər bala, gəl. Düşürürük xalası gilə. Bu onun xalasının yoldaşıdır. Bu dəfə gedirik. Kameralarımızı gizlədirik və bir başqa tərzdə anasını bura çağırıb çalışacaq anasına qeyri-adi bir sürpriz eləyə ailəsinə. Bu dəfəki verişimizdə sürprizimiz ondan ibarət olacaq ki, əskəri gizlədəcək evə, anası qapıdan yəqin ki, girəcək, heç kimin heç nədən xəbəri yoxdur. Görə sürprizimiz bu dəfə ailəsi üçün necə alınır. Gəl əskər bala, gəl görək. Əskər verilişinə baxmaq unutmayın. Bax, gördüyünüz kimi bugün bu ailə sevindi Mahmud əskərimizlə. Odur ki, baxın, növbəti sevinən ailə sizin ailə ola bilər.
2016-cı il aprel ayının 2-si və 5-i aralığında cəbhədə düşmən təxribatının qarşısının alınması zamanı Azərbaycan öz milli ordusunun gücünü və qəhrəman oğullarının nəyə qadir olduğunu bütün dünyaya bir daha sübut etdi. Həmin döyüşlər zamanı erməni hərbi birləşmələri çoxsaylı itki verərək mövqelərini tərk etməyə məcbur oldular. Təəssüf ki, düşmən hücumunun qarşısının alınması itkisiz başa gəlmədi. 2 aprel 2016-cı ildə vətənin müdafiəsi uğrunda həyatını fəda edənlərdən biri də Gizir Orxan Müstəcəbov oldu. Ölümünün il dönümü ərəfəsində isə Qobustan rayon icra hakimiyyətinin rəhbəri, rəhbərliyin əməkdaşları, rayonun bütün məsul işçiləri, rayon və kənd sakinləri şəhidin məzarını ziyarət edərək ailəsinə başsağlığı veriblər. Şəhid Orxan Müstəcəbov ölümündən sonra göstərdiyi qəhrəmanlığa görə Azərbaycan Respublikasının prezidentinin sərəncamı ilə hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalı ilə təltif edilib. Biz varıqsa, vətən var. Vətən varsa, biz varıq. Heç kim, heç nə, heç bir hadisə bizi bu müqəddəs yolda həvəsdən salmasın. Bilin ki, görməli olduğunuz birinci iş elə budur. Növbəti həftədə görüşməyim deyilə. Sağ olun, sağlıqla qalın.